İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti dövlət satın almalarının şəffaflaşdırılması, satın almaların sahibkarlıq subyektləri üçün əlçatanlığının daha da artırılması, sağlam rəqabət mühitinin yaradılması, həmçinin təbii inhisar subyektlərinin fəaliyyətinə dövlət nəzarəti üzrə tədbirlərini davam etdirir. Bu istiqamətlərdə aidiyyəti qurumlarla əməkdaşlığını genişləndirir. Sahibkarlara bildiririk ki, elan olunan satın almalar barədə Etender Qovas portalı və kütləvi informasiya vasitələrindən məlumat əldə etməklə öz fəaliyyət istiqamətləri üzrə qeydiyyatdan keçərək satın almalarda iştirak edə bilərlər. İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti sahibkarları həyata keçirilən dövlət satın almalarında fəal iştiraka dəvət edir.